Hoş gördünüz izleyiciler. 24 dəqiqəlik proqramımızda yenə də sizindik. Hər halda bir ay ərzində proqramımız sizinlə bərabər ola bilmədi. Ona görə biz proqramımızda analitik olaraq koronavirusun son dönəmini sizinlə bərabər aydınlaşdıra, bunu müzakirə edə bilmədik. Amma yenə də ənənəmizə sadiq qalaraq bugündən etibarən İstər qlobal miqyasda, istərsə də ölkə səviyyəsində koronavirusun son, deməli, koronavirusla bağlı son durumu sizinlə bərabər müzakirə edəcəyik. Proqramımızın bugünkü qonağı tanınmış həkim Vasif İsmaildir. Vasif bəy, xoş gördük. Xoş gördük. Təşəkkürlər. Vasif bəy, bir daha da xoş gördük sizi nəyə görə? Çünki uzun müddətdir biz sizlərlə də əlaqədə deyilib, karantin sanki hər birimiz bir inzivaya çəkib. Təbii ki, bizim izləyicilərimiz üçün maraqlıdır ki, son durum necədir? Kanal 13-dən eşitmək istəyirlər. Ölkənin ən böyük internet platformasından eşitmək istəyirlər. Biz də sizdən eşitmək istəyirik. İstər ölkəmizdə, istər qlobal miqyasda bir tezis şəklində necə ifadə edə bilərik durumu? Demək, proses bildiyimiz dalğa kimi gedir. Hı-hı. Yəni, necə dalğa? Dənizdəki dalğa kimi. Yəni, biz əvvəllər uzaqdan bizə yaxınlaşan dalğanı görürdük. Çindən, İtaliyada, İrandan. Sonra dalğa bizi də götürdü. Deyəsən, indi biz dalğa bizdən keçib, bu dəqiqə Rusiyada və Amerikada ciddi problem yaradır. Yəni, Amerikada artıq tələfat 100 minə yaxınlaşır. Rusiyada minlərlədir. Yəni, bunu göstərir ki, Rusiya və Amerika hələ zirvələrini görməyiblər, deyə düşünürük. Amma ola bilsin ki, Amerikada biraz iş səngiməyə doğru gedir. Amma bir şey söyləmək lazımdır. Bu belə planlaşdırılırmı? Yox, bu işin təbiətində belə olur. Yəni, bu cür epidemiyalar, indi əslində pandemiya termini insanlarımızı çaşdırır. Pandemiya ilə epidemiyadır. Bəli. Epidemiya sadəcə biraz lokal xarakter daşıyır. Pandemiya qlobal. Pandemiya isə bəli, o deməkdir ki, 3 qitədən artıq tapılıb. 3 qitədə tapılıbsa, bu zaman biz buna pandemiya deyirik. Yəni, epidemiyadan daha yuxarıdır. Bəli. Epidemiyaların onsuz da xarakteri belədir. Yəni, dalğa şəklində gelir. Demək ki, bir yerdə çox pis vaxt, şeylər tələfat olanda o bir yerdə elə təzə-təzə başlayır. Sonra buradakı aşağı düşəndə burada qalxmağa başlayır və bax belə sırayla gedir. Amma epidemiyaların xarakterində ikinci bir məsələ də var. Bu da ikinci dalğa məsələsidir. Yəqin ki, o məsələyə gələcəyik. Bugün Azərbaycan birinci dalğanı keçib artıq. O məlumdur. Xəstələrin sayında azalma oldu. Düzdür, Azərbaycanda tələfat o dərəcədə olmadı. Bu da yəqin ki, görülmüş tədbirlərin nəticəsində bu... Yetərlidir mi tədbirlər, doktor? Göründüyü qədərlə yetərli oldu. Mən, məsələn, bu problem başlayanda ilk başlar biraz müəyyən tənqidi şeylər eləyirdim. Yəni, məsələn, də bax, bunu da eləyək, bunu da eləyək, bunu da eləyək. Amma yox, görünən oldu ki, tədbirlər, onlar öz bildiklərini elədilər. Öz bildikləri kimi də gördükləri tədbirlər kifayət effektiv oldu. Yəni, Azərbaycanda bundan ötürü çox ciddi problem yaşayan insanlar olmadı. Tələfatımız oldu, əsasən problemi olan insanlarda. Amma sizə bir şey söyləyeyim, yaşına baxmayın. Bizdə kifayət qədər sağlam, özünü yaxşı hiss edən insanların içində də tələfatımız oldu. Xəstələnənlərin vəziyyətinin çox ağır olduğu hallar oldu. Sonra tibbi personaldan, tibb bacılarından, həkimlərdən, eləcə də onlara qulluq edən digər texnika personaldan xəstələnənlər, vəziyyətləri ağırlaşan, reanimasiyaya düşənlər oldu. Amma onlar nə yaxşı ki, qurtarmadı. Yeri gəlmişkən Zakir həkimi də xatirəsin burada biz anaq, yəni Zakir həkimi həyatını qurban verdi. Bu şad olsun, yəni bizim də Azərbaycanda həkim şəhid deyərəm mən ona. Bu saat şəhid olan həkimimiz oldu. Burada. Yəni, bəli, Zahid Xəlilov, özdəki Zakir Xəlilov. Zakir Xəlilov, bəli. Özdə ki, bu birisi də cəbhədə idi rəsmən, yəni təcili tibbi yardım stansiyasında. Onu söyləyim ki, indiyə qədər bir çox vətəndaşımızın təcili tibbi yardım həkimlərinə belə biraz şey baxdığı, çox ciddi baxmadığı vəziyyət var idi. Amma baxın, bu zərbəni birinci onlar qəbul elədilər və təcili yardım stansiyalarının işçiləri arasında xəstələnənlər çox oldu. Amma hökumət biraz onların üzərində kontrolu çox artırdı. Onu söyləmək istəyirəm. Məsələn, bəzi həkimlər hətta etiraz edirdilər. Tədbirləri çox sərtləşdirdilər. Həkimlərə qarşı tədbirlər. Yəni, bir nə, var ki, nə kimi, məsələn, tədbirlər? Məsələn, belə bir şey söyləyeyim. Onları skafandr kimi bir şeyə geyindirirlər. Tamam. Bu skafandr xüsusi bir plastik materialdandır. Onun içinə girirsən,
Yani əməlli başlı girirsən, ama belə geyinmirsən yani. Sadece böyle bir şeydir, onun içine girirsən. Girəndən sonra əlbəttə xüsusi gözlük ve xüsusi maska verilir insana ve 8 saat sən o əllərinlə... Bəzi fotoları gördük, yani onları geyirsəkdən onların üzləri yanmışdı, yani havasızlık şəraiti. Təbii, təbii deyil o. Yani belə bir şey söyleyeyim, bu dəqiqə məsələ bax, mənim çox yaxın bir dostum özü o şəraitdə işləyir. O deyir ki, dünyadaki en əzab verici şeylerden birisidir. 8 saat onun içerisinde deyir, insan ne günə düşür. Bir de onu söyleyeyim ki, onların neyinki yemek yemesi, tuvalete gitmesi, heç əllərini üzlerine vura bilmirlər. Yani əllərini şəxsi eşyalarına toxundura bilmirlər. Bunları, mesela bazı tibb işçiləri buna karşı çıxırdılar. Ama yox, hükümet bunu tələb elədi ve üzerinde çok ciddi bir şekilde durur. Ki həkimlər arasında, tibbi personel arasında yoxlanmasın. Biz hər halda onların karşısında baş əyirik, yəni fürsətdən istifadə edirik. Onlar bugün gerçəkdən bizim üçün müqəddəs olan bir cəbhə bölgəsi var, Qarabağ müharibəsi var. Bugün onlar elə o qədər vətənin keşiyində, Azərbaycan insanının keşiyindədirlər və dünyanın istənilən nöqtəsində olan hər bir həkimlərə bu eyni deməli, sözü ünvanlaya bilərik. Doktor, səhiyyə sahəsində qeyd etdiniz ki, görülən işler qənaət bəxşidir. Bir də məsələnin sosial tərəfi var. Bunu necə dəyərləndirirsiniz? Biz, bir vətəndaş kimi bunu soruşmaq istəyirəm sizlər. İctimai sektorda olanlar biabırçılıqdır. Biabırçılıqdır. Azərbaycanda bir çox insan günəmuzd işlədiyi üçün qazanırdı və onların bu imkanları əllərindən alınmağa çalışıldı. Amma onlar da bu qaydalara uymamaqda dirəndilər. Rayon yerlərində, kənd yerlərində nisbətən daha asan oldu, amma şəhərdə, xüsusilə Sumqayıt şəhərində, Əli Bakının özündə də çox ciddi çətinliklər oldu. İnsanların yəni adi çörək tapmasında çox ciddi çətinliklər oldu. Məncə, tibbi cəhətdən və böhran idarə edilməsi cəhətdən özünü çox yaxşı göstərən hökumət vətəndaşlarla birləşmə və vətəndaşların qayğısına qalma məsələsində məncə... Axsıdır. Sinifdə qaldı. Yani bu aksama değil, bu sinifte kaldı. Yani hiçbir tedbir effektiv olmadı, hiçbir tedbir. Ben böyle düşünürüm. Yani düzdü, müəyyən gruplara kömək edildi. Mesela indi bak bugün evine çörəyi almayan, alabilmeyen, yani ət süzünə həsrət kalmış ailelerin yanında belki bu böyle çok xırda kalır. Ama bir çox insan ödeme problemleri yaşadı. Bu ödeme problemleri düzgün idare olunmadı. Yani mesela en azından götürək ki, mobil şəbəkə. Yani mobil operatorlar ne kadar da halktan çekinseler de haklarını tələb edirdiler. Mesela benim özümün neçede bir mesaj geldi, düzdür. Evvelki hədələyici tonda değildi. O yumuşak da olsa görürsün ki, bunlar bunu istəyirdilər. Onlar da başa düşmüyorlar. Bunların hamısına ait hükümetin gerek bir programı olaydı. Bax, elə programlar olmadı. Başka özel məktəblər və s. ödəmələrində ciddi problemler oldu. Məsələn, o yardım fonlarından bəzi qurumlara yardım edildi. Biz bilmirik hansı quruma nə qədər pul verib. Yəni, şəffaflıq olmalı bir mənalı şəkildə. Ümumiyyətlə, bunlarda yəni, bizim hökumətin işləmə prinsipində şəffaflıq yox idi. Burada olmadı, yəni yenə də olmadı. Çünki bunlarda onsuz da belə bir xasiyyət yoxdur. Amma siz necədir? Bu çox ciddi patlayışlara getirip çıxarda bilər. Məsələn, mən sizə belə bir şey söyleyeyim. İndi mənim uşaqlar da var, onlar da özel məktəblərə gedirlər, dost tanış onların da məktəbə gedirlər. Elə məktəblər, özel məktəblər var ki, onlara dövlət yardım elədi. Elə məktəblər var ki, eləmədi. Hansı prinsiplər? Kriteriya nədir? Onu mən bilmək istəyirəm. Aha. Onu bilmək istəyirəm. Yəni məsələn 190 manat bir dəfəlik yardımla bağlı elə absurd mesajlar gəlir bəzilərinə, çünki sosial şəbəkədə paylaşılır. Bu necə ola bilər? İnsan gedib xaricə ilişib qalıb orada, ailəsi qalıb burada, ona sən niyə görə xaricdə ödəyə bilməzsən? Və yaxud adamın həyat yoldaşı dünyasını dəyişib, adama deyir ki, siz həyat yoldaşınızla bağlı düzgün məlumat verməmişsiniz. Neyin əməliyəm? Qeyd eləmişəm, rəhmətə gedir. Yəni, bu qədər diletantcasına məsələyə münasibət bildirmək sizin sözünüzə qüvvət olaraq bu gerçəkdən sinifdə qalmalıdır. Bu... Ya, üzr istəyirəm. Həyatda maşın üzü görməmiş insana maşın var qeydiyyatda deyə intina gəlib. Yəni onlarla səbəb... Prado maşında 790 manat alan insanları da gördük. Hətta bir telefondan da, bahalı bir telefonla paylaşım olmuşdu. Hə, Vertu'dan, bəli. Ne, bəli, Vertu telefonları ilə ki, ağlaşılmaz bir şeydir. Yəni bu praktikada görünməyən. Hər halda biz mart ayının 19-undan sosial izolyasiya dönəminə daxil oldu Azərbaycan və
aprelin 5-dən etibarən artıq karantin dönəmidir. Bugün bir aydır ki, artıq bir ayda keçdik, karantin dönəmini yaşayır Azərbaycan. Bu millət karantində necə yaşadı? Mən elə gəlir ki, daha çox yardımlar hesabına insanlar ayaqda qala bildi. Bizim kanalımız olaraq artıq bir həftədir ki, belə bir internet sorğusu keçirmişik. Əgər sizin də etiraz etməsəniz, o internet sorğusunu izləyicilərimizə təqdim edək. Deməli, 12 min deməli, səs vermə internetdə respondent iştirak edib, yəni internet sorğusunda. Artıq bir müddətdir ki, ölkəmiz karantin rejimində yaşayır. Biz də soruşmaq istəyirik, karantin günlərinizi necə keçir? Yəni sizin dediyinizdən yola çıxaraq. Ortabab keçir, dözürük 24%. Çətin keçir, problem dolu 16%. Yaxşı keçir, evdə dincəlirik 9%. Olduqca bərbad, aclıq, səfalət üçündəyik 51%. Yəni bu, mənə də gəlir ki, sizin dediklərinizə də səsləşir. Yəni cəmi 9% normal keçirir. Bu da ölkədəki durumun, mənə də gəlir ki, normal ayına tuta bilərik duruma. Bu internet sorusu. Burada həm də ki, psixolojik məqamlar da var. Çünki insanlar evdə hərəkətsiz qalmaqdan, çölə çıxa bilməməkdən çox-çox şikayətçidirlər. Həqiqətən bunda da çox haqlıdırlar. Fəsadları olacaq bunun yəqin ki, gələcəkdə. Ağır fəsadlar çox olacaq. Ciddi fəsadlar olacaq, bəli. Yəni, səhiyyə mənasında hələ başqa psixolojik cəhətdən, cəmiyyətin özünə aparması cəhətdən, cəmiyyətdəki aqressiya cəhətdən çox ciddi problemlər olacaq. Bunun da üzərində yəqin ki, hökumət artıq bəzi planlar qurur. Bu mexanizmin bir hissəsi də təbii ki, nəqliyyat sektoru bu şəkildə, belə deyək, səhiyyə sistemi bu şəkildə, turizm sektoru o şəkildə, neft sektoru gözümüzün önündədir. Bu da bir başqa bir mexanizmin bir bölümüdür. Keçək qlobal məsələlərə, Vasif bəy. Artıq son günlər istər Amerika Birləşmiş Ştatlarının prezidenti, son 1-2 həftədə mən bunu müşahidə edirəm, Trump, istərsə də dövlət katibi, bu koronavirusun, COVID-19-un insan tərəfindən yaradıldığı iddialarını irəli sürürdülər və artıq idarə olunan pandemiya kimi dünya gündəminə çıxıb. Hətta Bill Gates-in açıqlamaları var idi bu kimi. Bunun mən istəyərdim ki, sizdən eşidək. Durum necədir? İdarə olunan pandemiya mümkün deyil. Yəni, bir kərə siz bunu yaxşıyır. İdarə olunan sel ola bilərmi? Sel istiqamətləndirmək mümkündür, əvvəlcədən hazırsan. Amma sən, bətlərlə falan... Bəl, əvvəlcədən hazırlıq görməlisən sən buna. Məsələn, idarə olunan zəlzələ sözü sizin üçün necə ifadə edir? Yəni, mənasız bir şeydir. İdarə olunan zəlzələ yox, zəlzələyə hazırlaşa bilərsən. Zəlzələdən az tələfatla çıxmaq üçün. Demək, idarə olunan pandemiyada idarə olunan zəlzələ kimi bir mənasız bir sözdür. Bunu kim deyirsə desin. Trumpın avtoriteti əlbəttə ki, mənim avtoritetimə yəqin ki, milyard basar. Amma bu məsələdə mən də bir insan, vətəndaş kimi bir söz söyləmək ixtiyarına malikəm. Bu bir, Trump və bu sözü söyləməsə, deyərdir, bir də Pompeo idi, dövlət katibi. Bunlar bunu sadəcə biraz hədəvari söylədilər. Bax, buna çox diqqət edin. Mənbə göstərmədilər. Bu kimi iddiaların arxasında mütləq mənbə olmalıdır. Əgər siyasətçi bir fikir söylüyorsa, bunun da arxasında elmin bir mənbə, bir fakt qoya bilmirsə, bu demək ki, siyasi gedişdir. Siyasi gediş nə üçün hesablanır? Siyasət bir oyundursa, oyunda qabağa çıxmaq, üstə çıxmaq üçün hesablanır da. Hədəf var idi amma, hədəf Çin idi. İndi üzr istəyirəm, Trump Çinlə birinci il deyil ki, vuruşur. Trump Çinə qarşı hər cür ritorikanı istifadə edib indiyə qarşı. Bunda altına yatan bəzi səbəblər var, çünki o vaxtı imzalanmış ticarət anlaşmaları ki, Amerikanın faydasına idi. Amma Çin Amerikanın faydasına olan, bəzi başqa ölkələrində faydasına olan bir anlaşmaya girdi. Onların qaydası ilə oynadı. Amma onların qaydası ilə belə inkişaf edib, daha da varlanmağa başlayanda Trump istəyir ki, bu ticarət anlaşmasını dəyişsin şərtlərini. Yəni, cığallıq edir. Cığallıq edir, bəli. Yəni, indi cığallıq edir. Və mən sizə bir şey söyləyim. Bu indi hələ siz bunun Çinə qarşı olan hissəsini görürsünüz. Çünki Çinə qarşı olan ifadələr Amerikanın sərhədlərindən kənara çıxır deyə biz onu görürük. Amerikanın öz daxilində necə linç etmə kampaniyası gedir, onu çox adam görmür. Amerikada bugün işini görməyə çalışan elm adamlarına qarşı müəyyən siyasi, dini və media qruplarını səfərbər edib onları linç eləməklə məşğul oldular. Məsələn, Amerikanın epidemiologiya işinə baxan bir qurumu var, onun başındakı alimi əməlli başlı şey çıxartdılar. Yəni,
ki sanki bu adam çox ciddi bir cinayətkardır və s. falan falan. Amerikanın daxilində Bill Gates-ə necə kim usullar. Yəni indi biz Bill Gates-i tanıyırıq deyə bilirik ki, onun üzərinə hücum edir. Nə hədəfdir? Hədəf sadəcə bir necədir? Yəni burada bunların öz gündəmləri var. Maraqları var. Bəli, öz maraqları var və bu maraqlar üçün də siyasi gedişlər eləyirlər. Əgər insanlar siyasi gedişlərdən hikmət və hər zaman həqiqət gözləyirlərsə, o zaman bütün siyasətçilərə inana bilərlər. Biz Trumpdan indiyənə qədər çox mənasız açıqlamalar dinləmişik. Bu da dinlədiyimiz və hətta Trumpın özündən yox, həm də onun komandasından da bu səfər çox mənasız açıqlamalar dinləyik. Demək, əlbəttə ki, bu virusun üzərində insan əli ola bilər. Bu mümkündür. Amma bunu görə elmi olaraq sübut eləyəsən, boş-boş danışmaqla yox. Bilirsiniz, bu işlər çox ciddi işlərdir. Yəni, ritorik savaşdır. Bəli, ritorik savaşdır, amma tamaşaçıların bir şey yadına qalsın. İdarə olunan pandemiya mümkün deyil. Baxın, məsələn, götürək ki, vəbanı, qara yaranı biolojik silah kimi istifadə eləmək olar. Bilirsiniz, niyə görə? Bunların karantin qaydaları sadədir. Şəhəri bağlayırsan, bitdi, kənara çıxmır. İki həftə orada qırılırlar, sağ qalan sağ qalır. Kifayət qədər təcrübə olub bunlar. Bəli, sən hava damcı yolu ilə müəyyən bir inkubasiya dövrü olan, hava damcı yolu ilə yayılan və müəyyən bir inkubasiya dövrü olan koronavirusu silah kimi istifadə eləməsin. Çünki o gəlib sənin özünü vuracaq, mütləq vuracaq. Yəni, biz necədir? Baxın, bugün dünyada, demək, belə bir oyun var. Buna yoluxdurma oyunu deyirlər. Kompüter simülasiyasıdır. Bu, amma həqiqi həyatdan götürülür. Demək, bir xəstəliyi müəyyən bir nöqtədən başlayıb dünyaya yaymalısan. Bu dünyada ən gec yoluxan yer Qrenlandiya olur. Çünki ətraf mühitlə, ətrafla əlaqələri çox zəifdir. Bilirsiniz, virus Qrenlandiyaya neçə aya gəldi? Ay yarıma. Ay yarıma artıq Qrenlandiya var idi. Yəni, bilirsiniz, bu cür yayılan bir virusla zarafat qətiyyən olmaz. Ha, məsələn, bu birinci. Yeri gəlmiş Antarktidada yayılma var mı bundan bağlı? Yox, bilirsiniz ki, Antarktidada orada müəyyən alim qrupları işləyir. Hə, doğru. O alim qrupları kosmonavt kimi davranırlar onlara. Ümumiyyətlə, Antarktidanın öz rejimi var. Doğru. Məsələn, biz çox insanlar bilmirlər, Antarktida rejim obyektidir. Ora girən insan, çıxan insan onsuz da karantində oturur. Həm vicə belə olur. Həm bir şey. Yəni, siz düşünün ki, məsələn, sən Antarktidaya getmək istəyən bir biologsan. Qərar verdin, sənə icazə verdilər, pulunu verdilər, gedirsən, çividə oturursan şeydə. Yəni, və ya gəmidə səni karantinə alırlar. Karantinə 2 həftə gözləyirsən, ondan sonra sən Antarktidaya gedirsən. Yox, Qrenlandiya, misal gətirdiniz. Qrenlandiya, səhvətimiz Danimarkanın nəzarətində olan. Nəzarətində ola bilərsiniz, amma orada kəndlər var, şəhər var, yəni insanlar orada gedib gəlirlər. Yəni, məskunlaşmış yer. Bəli, amma Antarktida xüsusi rejimli yerdir. Yəni, oradakı insanlara kosmonavt kimi davranırlar. Necə kosmonavtlar çıxmamışdan əvvəl karantində oturur, gələndən sonra karantində oturur, oradakı insanlara davranırlar. Təxminən 5 dəqiqəlik verilişimizin sonuna gəlib çatdı. Mən istəyərdim ki, ayın 31-nə qədər karantin rejimi uzadıldı. Nisbətən yumşalmaqla. Necə düşünürsünüz? Bu davam edəcəkmi? Sərtləşmə olacaq. Sərtləşmə. Yenə sərtləşmə olacaq. İndi vətəndaşlar biraz beziblər. Və yumşalmanı da səhv başa düşürlər deyəsən. Sosial məsafə qorumaq deyəsən yaddan çıxıb. Yəni, mən də bəzən belə görüntüləri gördüm, çaşdım ki, insanlar necə olub bunları yaddan çıxardım. Ay cəmaat, yadınızda qalsın. Sosial məsafəni qorumaq şərti artıq bundan sonra həyatımızın bir parçası çevirə biləcək. Hətta bu virus keçəndən sonra belə bu alışqanlıq kimi qalmalıdır. Virus nə vaxt keçə bilər? Virus ümumiyyətlə planlaşdırılan, yəni də planlaşdırılan, hesablanan daha doğrusu, bir il, bir il, iki ay ərzində yəqin ki, tamamilə sönüb gedə bilər. Amma bu, o şərt daxilində idi ki, virusun yayılmasına qətiyyən mənaçilik törətməyəcək. Amma indi ki, mənaçilik törədilir, karantin rejimləri və s. bu işi biraz uzada bilər. Bilirsiniz, indi ikinci dalğadan da çox qorxurlar, çünki virusdan heç qarşılaşmamış insanlar var, onların necə reaksiya verəcəyi bilinmir. Və karantin artıq bilinirdi ki, başarılı ola bilməyəcək. Yəni, onu söyləyim ki, dünyadakı karantin tədbirləri uğurlu olmadı. Bu zaten bilinirdi. Dünyadakı karantin tədbirlərinin əsas qayəsi xəstələnən insan sayısını, müəyyən bir dövrdəki insan sayısını azaltmaq idi. Çünki bilirsiniz necədir? Bu xəstəlikdən itirilən insanların əksəriyyəti, əgər
tam tibbi yardım alsaydılar, ekseriyyəti sağ qalacaqdı. Yəni, baxın, 200 min insandan bəhs edirəm. Yəni, o mənbəni götürək, Çin, İran, bəlkə bu Avropada başlasaydı, daha fərqli ola bilərdi tablo. Avropa özünü çox pis apardı. Yo, nəyə görə? Avropa buna hazırlıqsız idi. Amma Çindən başlaması və yaxud da İran kimi ölkədən davam etməsi bəlkə də dünyanı biraz hazırlıqsız yaxaladı, belə deyə bilərik mi? Yox, insanlar bilsiz necədir, uzaqdakı hadisə kimi gəldi bunlara. Məsələn, Azərbaycanda... İnandırıcı görünmədi. İnandırıcı görünmədi. Bir də ki, məsələn, ən böyük problem İtalyanlarda çıxdı. Niyə Almanlarda İtalyanlar kimi dəhşətli olmadı? Yəni, xəstələnmə faizini bir kənara bıraxın, ölüm faizində çox ciddi fərq çox, var. Çox, yəni, yəni, daha Almanlar haradasa xəstələnəndən 1%-dən aşağısını itirdilər. İtalyanlar 15% isə. Bəli, bəli, o qədər itirdilər. Bu bizim nədən qaynaqlanır? Bu təkcə ona görə yox ki, Alman səhiyyəsi yaxşıdır. Düzdür. Alman səhiyyəsi daha yaxşıdır. 2. Millət intizamlıdır. Millət intizamlıdır. Bəli, mən elə başa. Yəni millət onsuz da sosial məsafə qaydalarına yaşayır. Doğru. Yəni doktor, bizim insanlar da mütləq bunları qərar, yəni mütləq əməl eləməlidirlər. Çünki əgər Azərbaycanda xəstələnən insanların sayında artış olsa, hökumət karantin qaydalarını bir mənalı sərtləşdirəcək. Bundan əmin olsunlar. Ona görə də sosial məsafəni qorumaq, görüşləri azaltmaq, işi görmək, amma iş görülmə sırasında belə gigiyenaya əməl eləmək lazımdır. Artış bir dəqiqəli vaxtımız qalıb. Hətta mən ikinci dalğa ilə bağlı da sual verə biləcəkdim ki, bəziləri deyirlər, noyabrda ikinci dalğa başlaya bilər. Noyabr qədər çəkməyəcək. Yəni, tez başlayacaq. Bəli, plan, yəni, harbisə hesablanan avqustun axırı, sentyabr. Yə, bu çox, çox ciddi deməli, təhlükədir, yəni bunu əziz izləyicilər. Həyəcanlanaraq deyirik, üzülərək deyirik. Hər halda doktor mütəxəssisi bununla bağlı fikrini söyləyir. Mən istəyərdim ki, bu karantin dönəmində bunun artışı qeyd olunur. Bir gün insanlar televiziya ekranlarından qeyd edirlər ki, 50 nəfər tutuldu. Bu artış nə ilə özünü göstərir? Testlərin mi nəticəsidir ya konkret olaraq statistikanı harada alırlar? İndiki artışdan qorxmasınlar. İndiki artış hələ ki, statistiki oynamalar daxilindədir. Müəyyən bir hədd var da. Statistiki oynamalar daxilindədir. Bir də ki, biz artıq daha belə məqsəd yönlü test aparmağı öyrəndik. Azərbaycan dövləti çox haqlı olaraq, hökumət çox haqlı olaraq əlindəki test imkanlarını kənara çarçur eləyib israf eləmək istəmir. Ona görə də bunlar müəyyən bir siyasət güdürdür. Niyə haqlı olaraq? Çünki test imkanları məhduddur. Və indiki dövrdə bütün dünya viroloji mərkəzlərdən test istəyir. Yəni, da bu elə bir maldır ki, bu dəqiqə, əmtəyidir ki, yəni, bunun üçün dava gedir. Yəni, sən bu dava getdiyi dönəmdə sənə sıra çatmaya bilər və sənə test çatmaya bilər. Ona görə də əldəki testləri mütləq qorumaq lazımdır. Bu, çox doğru bir siyasət idi. İndi görünür ki, bunlar daha məqsəd yönlü test eləməyi öyrəndilər. Məncə, bununla bağlıdır. Amma orada da ağıllı adamlar var. Bizim yəni, bu işə baxan təbibi də çox ağıllı insanlar var. Və onlar əgər görsələr ki, tendensiya yuxarıya doğru getməyə başlayır, o zaman karantin tədbirlərinin sərtləşdirilməsi üçün Nazirlər Kabinetində yəqin ki, tövsiyə verəcəklər. Çox təşəkkürlər, doktor. Təəssüf ki, biz nikmi notlarla bitirmirik. Həyəcanlı notlarla, biraz da həyəcan təbiri çalmağımız təbii ki, bir doktor kimi siz özünüzə vəzifə bilirsiniz. Biz də media olaraq bunu insanlara çatdırmağı borc bilirik. Amma hər halda biz ehtiyat tədbirlərini əldən verməli deyirik. Durumu doktor Vasif İsmailla siz əzizlərə təqdim etdik. Koronavirus karantin dönəmində mayın 31-dən sonra nələr baş verə bilər və 31-nə qədər nələr ola bilər, bunları araşdırdıq. Çox təşəkkür edirik, doktor. Mən təşəkkür edirəm. Gələn görüşümüzə dək, əzizləyicilər, sağ olun, sağlıqla qalın.